Bismillahirrahmanirrahim. Bu dərsimizdə növbəti 4 hərfi və əlif hərfini keçəcəyik. Və bu işarəni dəl deyə qeyd etmişəm. Ərəb dilində bu dəl hərfidir. Üzərinə nöqtə yazılarsa zəl. Zəl hərfi də pəltəkdir. Dilin ucu ön kəsici dişlərin altına toxundurularaq tələffüz olunur. Gördüyünüz işarə nöqtəsi olduqda ra, nöqtəli olduqda isə zə. Bəzən bunu zeyn də görə bilərsiniz kitablarda. Bu iki z hərfi arasındakı fərq, birinci z pəltəkdir, zəl, zəl deyə tələffüz olunur. İkincisi isə zə, zə. Əlifdə olduğu kimi bu hərflərdə də istisnai durum var. Nədir o? Bu hərflər özündən sonra birləşmir və silinəsi bir son hissələri quyruqlarda yoxdur. Öncədən öyrəndiyimiz bütün qaydalar öz yerində qalır. Sadəcə əlavə bir istisna edirik. Bu hərflər, bu gördüyünüz 4 hərf, bir də əlif. Sonradan keçəcəyimiz vav, 6 dənə hərf. Özündən sonra birləşməyəcək. Cədvəlimizə qeyd edək. Əslində biz öyrənmişdik ki, söz tərkibində hərflərin son hissələri düşür və ehtiyac olan tərəfə birləşmə qoyulur. Bu hərflərə istisna gətiririk. Bu hərflərdən heç bir şey silinmir və özündən əvvəl birləşir, amma özündən sonra birləşmir. Dəl hərfi əvvəldə birləşmir, özündən sonra. Ortada hər iki tərəflə birləşməlidir, yalnız özündən əvvəllə birləşir. Son durum üçün isə heç bir fərqlilik yoxdur. Bütün hərflərə bu qaydanı tətbiq edirik. Bütün hərflər sonda olduğu kimi qalır. Yalnız özündən əvvələ birləşmə qoyuruq. Gördüyünüz kimi dəl hərfi əvvəldə özündən sonra birləşməli idi, birləşmədi. Ortada iki tərəflə birləşməlidir, yalnız özündən əvvəl birləşdi. Zəl hərfi də eyni qayda ilə bu işarəni özündən sonra birləşmir deyə qoyuram, xatırlansın. Ra hərfi eyni ilə özündən sonra birləşmədi. Ortada yalnız əvvəllə birləşdi, sonda bütün hərflər olduğu kimi qalır. Z hərfi də eyni qayda ilə İndi bunların birləşməmə üsulu necə olur söz tərkibində və sətrə münasibətən bu hərflər sətrin üzərindəmi, altındamı ona baxaq. Əgər bu bizim əsas sətrimizdirsə, dəl hərfi, zəl hərfi sətrin üzərində, razə isə sətrin altında yazılır. Misal üçün, dəracə kəlməsini yazaq. Dəracə. Bu üç hərfə diqqət edin. Dəl hərfi sətrin üzərində, ra sətrin altında, cim isə bir hissəsi sətrin üzərində, bir hissəsi sətrin alt hissəsindədir. Və bu hərflərlə bağlı kəlmələr yazmağa çalışaq. Xuricə kəlməsi. Xuricə. Xa hərfi əvvəldə, xu. Ra hərfi ortada. Hər iki tərəflə birləşməlidir, ancaq özünə əvvəllə birləşir. Hərəkəsi idi. Cim hərfi sonda. Sonda bildirmişdik ki, bütün hərflər olduğu kimi qalır. Özünə əvvələ birləşmə qoyulur. Ra birləşmədiyi üçün artıq bu cür birləşmədə uzatmırıq bura. Xuricə. Başqa bir hərf yazaq. Dəhəra. D özündən sonra birləşmir. Hə, ra, dəhəra. Gördüyünüz eyni sözdür, tək bir sözdür. Ancaq burada boşluq var, çünki dəl hərfi özündən sonra birləşmir. Və bu iki kəlməni əlimizi dəftərdən çəkmədən yazmağa çalışaq. Xuricə. Nöqtə və hərəkələrini sonra qoyuruq. Xuricə. Dəhəra. Əlif hərfi o da eyni qayda ilə olacaq. Əvvəldə bu cür özündən sonra birləşmir. Ortada iki tərəfi ilə birləşməlidir.
yalnız bir tərəflə birləşir. Sonda bütün hərflər olduğu kimi qalır. Yalnız özündən əvvələ birləşmə qoyulur. Misal üçün bir kəlmə yazaq əliflə bağlı. Kitabun kəlməsində biz indi bəzi hərflər burada keçməmişik. Kəf hərfi misal üçün. Əlifə diqqət edirik. Əlif burada uzatmadır. Sözün ortasındadır. İki tərəflə birləşməlidir. Yalnız özündən əvvələ birləşir. Və siz də özünüzdən bu cür sözlər yazaraq keçdiyimiz hərfləri məşq edə bilərsiniz.